Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Bugündən Azərbaycanda siqaretlərin qiyməti artıb. Sferağaz qaynar infoya istinadən xəbər verir ki, bütün növ siqaretlərin qiymətində 0,20, 0,50 manat artım qeydə alınıb. Sobraniyə siqaretinin qiyməti 30-50 qəpik, digər növ siqaretlər 0,20 manat qiyməti artırılıb. Qeyd edək ki, bu ilin yanvarın 1-dən vergi məcəlləsinə edilən dəyişiklik qüvvəyə minib qanuna əsasən. Yanvarın 1-dən aksiz dərəcəsi siqarılanan nazik siqarlar hər min ədəd üçün 43 manatdan 45,5 manata. Tütündən hazırlanan siqaretlər və onların əvəz edicilərinin hər min ədəd üçün 38,5 manatdan 45,5 manata yüksəldilib.